Prezident İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Bu siyahıda tanınmış ruhani Hacı Zülfüqar Mikayılzadə, tanınmış ruhani Seyid Elman Ağayev, ruhani Elçin Qasımov, inanclı jurnalist Nicat Əliyev və digər dindarların adları, həmçinin Əli İnsanov, Qiyas İbrahimov, Gözəl Bayramlı, Fuad Qəhrəmanlı və başqaları da var. Ümumilikdə sərəncam 431 nəfərə şamil olunub. Yeni Zelandiyada məsciddə müsəlmanlara qarşı törədilmiş terror aktından sonra Londondakı məscidlərdən birinə hücum edilib. Çəkic və dəmir dəyənə ilə silahlanmış bir qrup terrora meyilli şəxs məscidə hücum edərək, anti-islami şüarlar səsləndirərək müsəlmanları təhdid ediblər. Müsəlmanların qarşılıq verməsindən sonra canilər hadisə yerindən qaçıblar. Əfqanistanın paytaxtında partlayış törədilib. Terror aktı nəticəsində bir nəfər ölüb, bir nəfər isə yaralanıb.